Azərbaycan və Türkiyə prezidentlərinin İlham Əliyev və Recep Tayyip Erdoğan'ın Naxçıvan görüşü artıq bitdi. Təməl qoyma mərasimi başa çatdı. Iğdır-Naxçıvan qaz boru kəmərinin təməli qoyuldu və bugünkü görüşdə müəyyən açıqlamalar da verildi. Həm görüşdə müzakirə olunan məsələlərlə bağlı, eləcə də digər mövzularda müəyyən açıqlamalar verildi. Sənədlər də imzalandı, müəyyən sənədlər imzalanıb Azərbaycanın Şəhərsalma və Arxitektura Komitəsi, eləcə də Energetika Nazirliyi ilə Türkiyənin müvafiq qurumları arasında müəyyən sənədlər imzalandı. Bundan başqa dövlət başçıları arasında Qars-Naxçıvan dəmir yolu layihəsinə dair niyyət protokolu imzalandı. Daha sonra mətbuata birgə açıqlamalar edildi. Azərbaycan Prezidenti İlham Əliyev bugünkü sənədlərin imzalanması nəticə təməli qoyulan qaz boru kəmərinin iki ölkənin qardaşlıq münasibətlərində tarixi gün kimi dəyərləndirdi, tarixi hadisə kimi dəyərləndirdi və bunun olduqca mühüm əhəmiyyət daşığını bildirdi. O qeyd etdi ki, 1-ci Qarabağ müharibəsində Ermənistan, ermənilər Naxçıvana qarşı da müəyyən qərəzli siyasət aparırlar, Naxçıvanı da özüngüləşdirmək siyasəti yürüdürdülər. Amma həmin zaman bu mümkün olmadı, buna nail olmadılar. Amma uzun müddət, 15 il Naxçıvan enerjisiz qaldı və yalnız 2005-ci ildə İranla bağlanmış Svop müqaviləsi əsasında Naxçıvanın qazla təmin etmək mümkün oldu. Artıq 2024-cü ilin sonunda tamamlanacaq Iğdır-Naxçıvan qaz boru kəməri vasitəsilə isə Azərbaycan qazı Türkiyə üzərindən Naxçıvana çatmış olacaq və beləcə Naxçıvanın qazla, təbii qazla təminatı şaxələndirilmiş olacaq. Artıq 2025-ci ildə İran qazını ilə bağlı bağlanmış müqavilənin müddəti bitir, amma o müqavilənin uzadılıb, uzadılmayacağı ilə bağlı hələlik məlumat yoxdur. İlham Əliyev həmçinin bir neçə gün əvvəl Azərbaycanın həyata keçirdiyi antiterror tədbirlərlə də bağlı məlumat verdi. O qeyd edir ki, əgər 2020-ci ilin vətən müharibəsində biz öz suverenliyimizi təmin etmişdiksə, bir neçə ay əvvəl Laçında sərhəd keçid buraxılış məntəqəsi qurmaqla artıq sərhədlərimizi tam olaraq müəyyən etmişdiksə, bir neçə gün əvvəl reallaşan antiterror tədbirlər nəticəsində biz bu işlərə artıq son qoyduq. Amma Qarabağda yaşayan, Xankəndidə yaşayan Qarabağ ermənilərinə humanitar yüklər çatdırılır. Bunlar həm qida, həm dərman, həm də digər vasitələrdən burada söhbət gedir. Eləcə də yanacaq və digər. Və bununla da biz Qarabağ ermənilərinin də öz vətəndaşlarımız olduğunu bir daha bildiririk. Həmçinin İlham Əliyev BMT kürsüsündən Rəcəb Tayyip Erdoğanın Azərbaycanın haqq işinə bir daha dəstək verməsinə görə təşəkkürünü bildirdi. Rəcəb Tayyip Erdoğanın müəyyən açıqlamaları oldu. O da Azərbaycanın haqq işində daim Türkiyənin Azərbaycanla bərabər olacağını qeyd etdi. Bundan başqa o 6 fevral zəlzələsində Azərbaycan xalqının və dövlətinin Türkiyəyə göstərdiyi yardımları bir daha dilə gətirərək öz minnətdarlığını bildirdi. Bəli, Rəhman bugün Iğdır-Naxçıvan qaz boru kəmərinin təməli atıldı, yeni sənədlər imzalandı və Azərbaycan-Türkiyə münasibətlərində yeni mərhələnin başladığını qeyd edə bilərik. Naxçıvandan bizdən bu qədər, hələlik söz sizdə.